Salam aleyküm, Xayra nana. Necəsiz? Bayatı diye lahiyesi yaratmışız. Deyirik ki, nənəmiz de bu lahiyaya koşulsun, bir qəşən bayatı desin. Ne deyersin nənəm? Su gelir arxanla var, çimani çarxanla var. Mən yarımı istəyirəm, bilmirəm xalxanla. Bax, nənəm, nənəm biz de nə bayatı deyək də. Su axar samanlıqdan, yol keçər qaranlıqdan. Çalış, yaxşılıq elə. Nə çıxar yamanlıqdan? Aşıq eller ayrısı, başta teller ayrısı. Mən səndən ayrılmadım, oldum iller ayrısı. Nə gözəl nənəm. Bayatları nə vaxt deyirdiniz? Bayatı var mənim qarımda, yeri göt tutma. Aşıq eller ayrısı, başta teller ayrısı. Mən səndən ayrılmadım, oldum iller ayrısı. Nə qəşən bayatı dedin, ay nənə? Yani çok da. Toylara deyirdiniz, gedirdi o vaxtı. Toylar. Sərxiydi bu toylarda da. Olardı bayatılar, nəğmələr, el nəğmələrindən oxuyardılar. Nənələr olmadı, toy olardı, çalardı, oynardı. Gəlinlə gedərdi, gəlinlə gələrdi. Orada nə deyərdiniz, hiç yadınızda yoktu. Əklik hala yoldadır. Sağda deyil, soldadır. Valla. Sen oradan ne için yıkılmışsın? Gel, gözüm hala yoldadır. İçmeni demirler, ay sona bülbüller. Bugün hele yardan dedin, ay Xeyra nana. Su gelen axar doymaz. Dağ daşı yaxar doymaz. Yar yarın gözlerine ölünce baxar doymaz. Var. Zülfüm ise salam var. Geçmişsen tez gayet gel, gözü yolda kalan var. Su gelen axar doymaz. Dağ daşı yaxar doymaz. Gözlerim yer gözüne, ölünce baxar doymaz. Nene, kocalık necədir ay nene? Kocalık yaxşı evonda işiden olsa seni, kocalık laf yaxşıdır. Nene? Güzel günler görəsiz inşallah. Emle balım balamın tüyünü. İnşallah. Olur çarxa. Tökülür bizim arxa. Burada bir yer sevmişe. Kardeşten korxa korxa. Dolanır çarxa ne var? Yarımın çok sevirim. Bilmirim xalxa ne var ya harasa. Nene. Necəsiz ay nene? Yaxşı. Her şey yaxşı olasın. Yaxşı, nana başlasa sabuk oldu. Nana bu yaşada yaxşı yandı. Oruz bayramı gelir. Gelir, ha. Çərşənbələr gelir. Birinci çərşənbə su çərşənbəsidir, nana. Su çərşənbəsi hakkında ne deyə bilərsən? Bilani olaydı, layklar üstə dolaydı. Burada keçən oğlanın adaqlısı olaydı. Əhsən, əhsən. Nana burdan, ha. Nana bu bayraqlarım çəkdiyərdiniz, nana? Siz üzüm laxladı, üzüm laxladı. Verdim, anam sakladı. Anama kurban olum, beni subay sakladı. Sağ ol, nana. Nana, subay kalma yakşıdır bayağı. Deyirsen, beni subay sakladı, nana. Subay saklama, hakikaten. Subay kalma da yakşıdır. Bey, bey, ha. Ah, bilsen nanamız. Allah size can sağlığı versin, nanamız. Sağ olasın, nana var sağlığı. Ömrünüz uzun olsun. Canınız sağlam olsun. Nana kurban. Allah sana istiyorum ki,
Oralarımıza ömür, uzun ömür versin. Sağlam can versin. Amin inşallah. Valla. Size de güzel edeyim. Günler arzulayırım. Ne? Vali, güzel günler. Gel de güzel günler istiyoruz. Gel de bundan da güzelini istiyoruz. Vali, uşaklarımız, balalarımız. Rahat, yaşı günler görsünler. İnşallah. Ay halde nene. Ay canım. Necəsiz sizi ay halde nene? Yaxşıyam, sağ olunuz. Qabaqda Novruz bayramı gəlir. Yazın uyanması ilə, ağacların gül çiçək açması ilə, nərgizlərin açması ilə, qızlarımızın gəlin köçməsi ilə, su baş arzularım versin, şirin-şirin günlərimiz gəlsin. Baba sənin. Bu dağın o izindən, ceyran otlar gizindən, balalarım öz yarların tanıyanlar üzündeki halıyla. Yani olaydım, balam ləklər üstə dolaydım. Gözəl kızları görəndə könlümdə yer eləydim. Atlar diziyle. Mən yarımı tanıyıram, kızlarım koşa hal var üzündən. Suda uza bilmirəm, kətta yaza bilmirəm. Bir saat bir dəqiqəsiz qızlarımdan uzaq yaza bilmirəm. Su çərşənbəsində nə edirlər Xalidə nənə? Su çərşənbəsində qızlarımız, gəlinlərimiz gülər üzlə, sevincilə həmin günü qarşılayırlar. Ürəklərinin, mətləblərinin arzuları ilə. Su bardağı götürüb dedim də gedirlər çay qırağına. Mətləblərin ağıllarımız gəlir su çiçəyi. Su çərşənbəsi hamından aydındır. Hamısı su hamısını pak edən aydınlıq bir günlərdir. İnşallah hamısı yaxşı olacaq. Ağlarda, çiçəklərdə açan kimi sizin bütün günləriniz açılsın. Bütün arzularınız açılsın. Arzularımıza çatasınız. Gələn bayramımız mübarək olsun inşallah. Qədəmi uğurlu olsun. Allah Teala toy büsatı yenə bizə qismət eləsin. Qol qaç açan qızlarımızın, gəlinlərimizin toylarında inşallah. Nişanlarımızı